Değerli izleyiciler, oğlum Zeyd ile bir gün iki videomuz aylardır YouTube'dan silinmişdi. Güc balayla videonu yeniden tapıb çıxartdım, ama təəssüf ki videonun keyfiyyəti yaxşı deyil. Silinmiş videonu yeniden sizə təqdim edirəm. Ne olub bura? Uf olub. Stola gətir, gətir, gətir. Əl özümüzü yuyaq, dişimizi yuyaq. Keç. Çıx balam. Əl özümüzü yuyaq. Yaxşı, yaxşı. Qəşək, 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 qəşək. İndi dişimizi yuyaq. Evet, şöyle. Nice. Kurula el özü. Ayağı püf var. Ne püf var? Oraya. O püf değil bu. Göbekti, göbek. Göbek. Neyse, dur. Çay gitti. Görsen bu evden çıkanda bu zibiller de gerek. Ve işte elimizde tutuzdursunlar da. Yavaş dur. Değil mi oğlum zibili tutuluyor. Sen dolup taşı buralar. Yine. Yapabileceksin. Ne özünden ağır değil o ne yaparsan sen. Bana yapam beni. Hı-hı. O vur. Öz malını avtomatik tanıyır da. Zahmet olmasa iki tane kaçapuri verer sizde. Kaçapurilerimizi aldık. Şöh gettik. Oğlum ağır değil o bir yaparım. Yok. Ata masa. Bakın ne diyor? Masa. Haa masa. İnek. Yok. Onda balık var. Hani balık? Bu da. Bunlar nedir? Et. Bu nedir balam? Yumurta. Hı-hı. O nedir? O da yumurtadır balam. Balaca bildirçin yumurtasıdır gördün. Çörek. Ha, sağ ol. O nedir? Kurasan. Kurasan. Kurasan de. Kurasan. Hı-hı. Çöreği de götürdük. Pampis bebe. Hı-hı. Pampis bebe. Koy yerine, koy yerine. Aba. Şu. Ta. Nedir? Tuvalet saati kastı. Onu böyle başlarlar. Unca, bebe. Kabuz. Avokado. Avokado, gördün. Gül. Götür iğne falan. İyi yoktu, ne ehliysen. Fake güllerdi. Bunun kaşakları var. Fake takım oğlum iyi yoktu. Bu ne de? O da oğlum öyle ot moddu, dekorasiya. Bu da inek iyi. Hı-hı. Onu da bu ne de sindromu kutarsaydı? Işık. Neyse ışık, lampa. Dink. Dinozavr gördün? Dinozavr. Rav. Bacı. Yani, özür glamurlu bacıdır. Fake bacılardan. Tava. Çok. Maşın. Pul. Yoktu pul. Yok pul yoktu. Gel bura. Eve gittik. Gördün bacını? Selam ver bir de bana. Selam. Sen de selam ver, selam ver. Selam ver. Ata bak. Fıstık tete. He teker fıstığı balam gel. Ev, ev ya. Ayda. Burada kalk balam, ata azından bir təhər oldu ki. Burada da sürüş gedək evə, yaxşı yemək yemək. 1, 2, 3. Dink, oba. Brum, brum, bip, bip. Baba oğlum, buradan, buradan uşaq yıxılmışdı. Uşaq? Uya? Ya ora çıxma, sən də yıxılarsan, ey balam. Qırılar düşersən, düş. Orada buna. Gel balam, elimizi yuyaq. Bu ne de? Slavyanka, değil mi? Slavyanka. Suzlamıştın ha yine. Bak bak bak. Gelsin. Tatlı Slavyanka var. Tatlı Slavyanka var, izle.
Oğlum gözlerden çay koyardım da. Ata. Ay Saf, şokka kalsın da burada. Zeyd budur, ged ora. Ben Zeyd. Sənə az şəkərli, uşaqlara çox ziyandı, yaxşı? Dadlı var. Dadlı yox, qəşəng iyi var. Qəşəng iyi var. Hər şeyə dadlı var, dadlı var. Dadlıdır. Ödən pendir var. Pendir var, vallahi bəli, içində o pendirdir. Yavaş yavaş ama, istolar ağzın yanmaz. Yok, ay. İstedi tabi falan. Bismillah. Bismillah. Ata. Ne? Məşq eləyəndə arada genelib sinəmi qabaq eləyirəm, o yamsılayır. O sifətlərdə. Elhamdülillah. Atan da stəkanı yiyor. Yevişdox, indi gedirox biraz skuter sürməyə. Mütləq buralardan keçəndə gəlib ziyarət eləməlidir də meyvəni. Keç balam, keç. Acı biber. Ay sağ ol, acı biber. Bu nədir? Lobya. Lobya. Burada şəkər var. Nə var orada? Şəkər. Orada açı şəkər. Hə, açıb yiyirsən zor. Bu nədir bax? Simçak. Zoğal. Camaatın meyvələrini yedini qutardı nə burada? Bu nədir? Şafa. Şaftalı, şafa yox. Da. Bu. Anca. Hı-hı. Numu. Bəs bu nədir? Göbək. Göbək yox, balam. Göbələkdir. Göbək. Bu? Muluq. Ha, sağ ol. Bu nədir? Nuxur. Bu? Dən. Hı-hı. Məci. Bunlar nə oldu? Yuba. Gör, burada nə tapmışam? Ha. Yer fındıq. Ha, sağ ol, yer fındıq. Gəlir cəmatın meyvəsini çəkiliş adı ilə fırladır. Üzüldü sayda qılır. Bütün daşıdım ağzına. Baba indi nəyə tulladın? Yeməyəcəksin sən, niyə israf edirsən? Bayaqdan da bu gözü konfetə düşüb. De baba, qaqaş verir baba, bundan verir qaqaşı. Salar edirsən götür. O birindən. Boz, aç. Məhdərdir, gedir. Şaf. Bu yastı şaftalı, mənim ən sevdiklərimdəndir. Qaxı. Hı-hı. Biber. Ha, sağ ol, biber deməyi öyrənmisən. Əvvəl bibi deyirdim. Şüyüt. Şüyüt, bəli. Hə, təmsak. Yediklərini də hesablayır. Yedim, qutardım buraları. Gəl. Bir də əlevi yox, əlin şirə oldu. Meyvələri yiyib qutardıq. İndi əlimizi yiyirik. Bədava yemək, bədava yumaq. Çox sağ ol, qardaş, minnətdaram. Təşəkkür edirəm. Gəl oğlum. Yeri gəlmişsən, həmişə gəlirik. Burada Zeydlə burada yiyib qutarırıq. Meyvə tərəvəz. Mas hazırda buralardan keçən bir gəlib dəysin bura. Meyvələri söküb qutardıq. İndi qayıdırıq öyə. Kaçtı. Gördün, kaçtı hallerini, gördün? Kaçtı, uşaqlar kaldı dalda. Su. Opa! Zeyd. Ha? Gedek keks pişirek. Bu bir, iki. İki otağı kaldı. Ay Zeyd, iş artıran sən, iş artıran. Ay! Bütün gününü günə qoyduq, bu da bizim işimiz. İndidən yiyəcə, bədəni və yala. Yiyib qutarma, bana yiyib qutarma, gözdə. Löp, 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 löp. Tək. Qatıq. Yox, Zeyd. Valla, bunu deyirəm, qatıq sənə demirəm. Yox, Zeyd nədir də?
Gördün mü? Nə tərsi olur. Nə baxında? Sənin işlərində bat xofqançinə zajıqalka atmaq. Hə? Nə tər adamsan ha? Qorxdum mən. Hə, sən qorxdun. Nə qorxdun? Gülürdün sən. Bu da axırıncı. İndi qoyacaq pişməyə. Nə pişsin? Biraz ora bura dağıtmışıq amma yenə yaxşıdır. Gör nə tərdir. Gözlə. Dadlıdır? Ye. Nuş. Allahu ekber, Allahu ekber. Eşhedü en la ilahe illallah. Allahu ekber. Semiallahu limen hamide. Allahu ekber. Evdəki işlərimizi qutarıq, yollandıq gəzməklərə. Sağ olun. Gəlib çıxdıq Olimpik Stara. Daha doğrusu Olimpik Jungle Park. Kassaya yaxınlaşıb kartımızı götürdük. Qiymətlər də bu cədvəldə olanlardır. Birinci başladıq qum oyun alanından. Oy. Bir, iki. Bak o. Ben onu alayım. Bir. Aha. Aşağı çık. Şimdi ben de. Qumdan qutarıb keçdik oyun aparatlarına. Şəbi. Bibib. Sonra getdik Jungle Room və trampolin arenasına. 1 2 3 4 Tobu. Ana. Ha. Dey bulan buradan gəl. Gəl bura. Gəl. Aba. Uya getdi. Ah, da qoy. Ay. Atam gözlə ata qozalıb. Oradan mən necə keçəcəm? Ata buradan gəl. Necə keçir? Necə ölkəmə el atıya. Ay. Gəl. Qalx. Qalx lan. Sən gəldik, çatdıq sürüşən yerə. Nəşə. 2 Opa, gəl Sadiq. Bu iki də ancaq Sadiqlə. 1 2 3 Gəl. Bir dənə. Başdır. Davamında isə keçdik şəhərciyə. Akşi, niyə mama sözünə baxmırsan, hə? 2 il belə yatırsan burada? Basım səni qoduqluğa. 2 il qal indi, yat. Yaxşı? Yox. Yemək niyə yemirsən? Niyə cinayət işi törədirsən? Azadlıq. Bingo, bingo.
Tırnağımı tutur sen. Sasuz hoşunuza geldi. Hayatım. Hayatım. Fırt fırt. Tort. Tort ye. Diyesen sonra oku çeçip olam. Bit, bit. Ben diye. İndi çirdik bura. Vəziyyətim necədir? Allah həkim. Yox, qəbul elə. Xahiş edirəm, xahiş edirəm deyirəm. Xahiş edirəm deyirəm. Xahiş edirəm deyirəm, qəbul elə. Market. Neçədir qiyməti? Neçədir? 2 manat. Bu niyə qalxıb? Niyə qaldırıb belə qiyməti? Bu cəmaat nə arsan? Bu suyun qiymətini də vurun zəhmət olmasa. Ay bala, mən qiymətdir, o evə verib aparmalıyam. Niyə içirsiz? Yox, niyə içirsən? Camaatda məhfət qalacaq yoxdur, hə? Kassaya gətirən vursunlar, kassada içirlər. Çox, çox. Banan da almışsan? Aha. Bax, belə. O nə mantaka? O boyda əziyyət çəkmişdik, yenə dağıtdın. Ləvi, ləvi, ləvi. Vəhşi bir hücuma məruz qalmışam. Girdi, baba, bax, babam, baba, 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 baba. Sadiq gəldi. Baba! Cumhur! Oynayıb qutarıb elə habralarda yüngülvari atışdırdıq. Uşağı da zad elətdirmək ayrı bir dərddir. Nəsə habralarla da qutarıb çıxdıq çölə. Yeri gəlmişkən ünvanı Instagram səhifəsini filan qoyuram, bəlkə lazım olar gəlmək istəyərsiniz. Olimpik jungle parkdan çıxıb yollandıq Ətir Şaha. Bir, iki, üç, dörd, beş, adam. O da içi, daha yok. Boş içi. Geçen değil. Şah. Zedika. Hediye değil. O da iki at. Tam üstü var, tam olmaz. Hansı hoş o gelir, daha çok. Ana. Bu? İndi habıda Zeydin adına xüsusi ətir hazırlanır. Görürsən balam, sənin üçün də ekskluziv. İndi çox necədir səndir, inə? O satış üçün deyil, o səndir. Gətirib qoy vitrinə. Səndir bu, balam. Qoy onun içinə. Gör. Aa, Sədik. Gəl, getdik. Duxunu götürdün, qaçırsan, hə? Lazım olanı. Növbəti stansiyamız Novxanı. Zeyd mənim kimi suyu bir başqa sevir. Ya Allah. Üzünə yanıqlarına da. Vuracam, vuracam. Gel.
Şimdi o qələdə oq qayıtdıq öyümüzə, işimizə. Təbii ki, duzlu dəniz suyundan sonra bir dənə də qəşaq duş almaq lazımdır. Zeyd də mənim kimi skuturu çox sevir. Dedim ona bir elektrikli skutur hədiyə eləyim. Birini alıb gətirib evdə saxlamışdım ki, sürpriz eləyim. Baxın, ata sənə sürpriz eləyəcək. Yaxşı gözləri vuyun. Sürpriz! Sürpriz! Ha, bu nə reaksiya idi bilmədim, amma əmin idim ki, elektriki çox xoşuna gələcək. Dön, değerli izleyiciler, Habi ilə də oğlumla bir gün videosunun ikinci hissəsini sizə təqdim elədik. Baxın, kanalımıza abunə olmağı unutmayın, hər dəfə yaddan çıxır. Atama, abıya, amak. Unutmayın. Unutu. Unutmayın. Unutu. Unutmayın. Unutu. Unutu, yox. Unutu. Obşim, unutmayın. Unutu. Növbəti videolarda görüşə dədək.